Size. Hal-hazırda canlı yayımlanırıq. 012 497 46 25 studiyamıza məxsus nömrədir və həkim qonağımız Azərbaycan Tibb Universiteti Tədris Cərrahiyyə Klinikasının tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli endokrinoloq həkim Aytən Babaxanova studiyamızdadır. Xoş gördük sizi doktor. Xoş gününüz olsun. Yaxşı olasınız. Yaxşı olasınız. Minnətdaram. Hər görüşümüzdə sizdən maraqlı mövzu gözləyirəm və bu gün də əminəm ki, çox maraqlı bir çıxışınız olacaq. Xüsusilə də bu qan təzyiqi ilə bağlı. Əminliklə deyə bilərəm ki, aramızda çox insanlar var. Hal-hazırda hər birində ekranlar yaxın əyləşməyə xahiş edirəm. Varsa sualı olanlar canlı efir vasitəsilə qoşula bilər. Bəhs edəcəyimiz çox böyük bir problemdir, deyərdim. Yüksək qan təzyiqi. Qan təzyiqi niyə yüksəlir, niyə biz onu aşağı sala bilmirik, hansı səbəbdən bu yaranır, kimlərdə daha çox görülür, niyə görülür və s. Hətta bəlli bir problemlər var ki, onları aradan qaldırmaqla qan təzyiqini stabilləşdirmək, normallaşdırmaq olar. Nə deyə bilərik? İlk növbədə təşəkkür edirəm yenidən dəvətiniz üçün. Hər kəsi salamlayıram və bu 20-25 dəqiqə nə qədər vaxt ayrılır, dəqiq bilmirəm, onu İlhamə xanım bilər. Amma veriliş həqiqətən maraqlıdır, həqiqətən aktualdır və bu haqda danışılmayıbdır. Ona görə, səhv etməmsə danışılmayıbdır. Birinci ondan başlayaq, yəni adı biraz qəlizdir, amma belə bir adla başlayaq, endokrin. Hipertenziya. Məsələn, mən bugün danışdığım məhz endokrinologiya ilə bağlı, məsələn, olmuyubmu? Baxın, ekran arxasında yəqin çox vaxt orta yaşdan yuxarı hər qadınlar da oturur, xanımlarımız, bəylərimiz. Amma mən elə bilirəm ki, xanımlarımız daha çox oturur. Çünki sağlamlığı xanımlar daha çox öyrənir, amma bəylərimiz daha çox, necə deyim də, daha çox diqqətli olurlar. Bunu artıq neçə illik təcrübəmdə deyə bilərəm. Baxın, belə bir simptomlar olur. Bugün nə danışmaq istəyirəm? Ad düzdür, çətindir, Kohn sindromu. Amma yenə də deyirəm, bunu Kohn sindromu bir dəfə adını çəkəcəm, o bəsdir. Çünki heç onlar marağında deyirlər ki, pasiyentlər bu nədir? Amma endokrin hipertaliya, yəni nə deməkdir? Əgər belə bir ekran arxasında oturan pasiyentlərimizə deyirik. Əgər belə bir simptomlarla pasiyentin davamlı təzyiq yüksəlmələri müşahidə olunursa və müxtəlif müalicələr etməsinə baxmayaraq. Yox, bundan öncəki slaydı zəhmət olmasa, bundan öncəki slaydı istəyərdim, bundan sonraki. Aha, təzyiq yüksəlir və təzyiqin yüksəlməsinə baxmayaraq, heç bir, yəni müalicə metodikası etməsinə baxmayaraq, təzyiqləri normallaşmır və bununla yanaşı pasiyent belə bir simptomlar qeyd edir. Baxın, təzyiqim var, amma eyni zamanda elə bilin ki, əzələlərimdə xüsusi ağrılar olur. Yəni, pasiyentlərin dili ilə desək, onlar deyirlər ki, doktor, elə bil ki, mən o axşam məni döyüblər, səhər dura bilmirəm. Və yaxud da ki, gün ərzində biraz gəzirəm, biraz başım qarışır, yadımdan çıxır, amma yenə də məndə o yorğunluq hissi məni tərk etmir. Baxmayaraq ki, buradan dərman içdim, təzyiqim normallaşdı, təzyiqim oldu 120-130, amma ağrılarım məndən getmir. Bax, çox güman ki, bu halda endokrin hipertaniyadan şübhələnə bilərik. Bu necə bir şeydir? Danışmamışdan öncə deyək ki, endokrin hardan gəlir? Axı, biz endokrin orqanları haqqında çox danışmışıq. Qalxanvari vəzi danışmışıq, şəkərli diabetlə danışmışıq. Bir dəfə hətta... Biz endokrin hipertaniya deyəndə burada bir ayrıcalıq verir. Başqa hipertaniya da var? Bəli, bəli, bəli. Başqa hipertaniyalar da var, idiopatik hipertaniyalar var, səbəbi bəlli olmayan hipertaniyalar. Yəni, məsələn, müəyyən bir əksərən kardioloji səbəblərdən olur. Yenə deyirəm, biz burada kardiologiyaya girişmək istəmirəm, yoxsa dəyərli kardiologlarımız mənə top ateşinə tutar. Xeyr, əsla. Mən bugün məhz endokrin, yəni nə ilə bağlı? Bizim bir balaca vəzimiz var. O vəzi adlanır böyrəkstü vəzi. Böyrəkstü vəzi ilə səhv etməmsə danışmamışdır, az danışmışdır və yaxud da ki, əgər danışmışdırsa. Çox nadir olardır. Bəli. Baxın, bu nədir? Hamımız bilirik ki, böyrək və böyrəyin üzərində balaca 4 qram ölçüsündə belə bir vəz var. Böyrək üstü vəz. Və onun adının böyrək üstü vəz olmasına baxmayaraq, onun böyrəklə heç bir əlaqəsi yoxdur. Və bəzən olur ki,
patient deyir ki, doktor, məsələn, belə olur ki, mənim böyrəyim bəlkə təzyiqimi qaldırır. Suallar çox olub. Doktor, bəlkə mənim böyrəyimdədir problem, böyrəyimdən bağlı təzyiqlər qalxır. Bəli, bu mümkündür. Amma əksər hallarda təzyiqin qalxması məhz böyrək üst, düz yoluyla getməyə də bilər, həyatımızda streslər də olur. Belə bir halda böyrək üstü vəz bizim qoruyucu bir vəzimizdir. Yəni, olmayıb ki, məsələn, elə bir düşünürəm, elə bir insan olmayıb ki, bəlkə də olubdur. Bir uşaqlıq dövründən indiyə kimi bir çöl köpəyi düşüb, qaçıb da arxamızca. O, indiki dövrdə bəlkə də bir azdır, əvvəlki dövrdə daha çox biz həyətdə olurduq, daha çox gəzirdik. Qorxudan. Və qorxudan böyrək üstü vəzinin belə bir stres hormonu deyirik biz ona. Kortizol. Glukokortikoidlar. Bax, bu həmin stres vaxtı bizə kömək göstərmək istəyirəm. Böyrək üstü vəzi 3 qatdan ibarət olacaqdır. 3 qat birinci gəlir yumaqcıqlı, dəstəli və torlu. Bugün məhz obsi qatları qoyuram bir qırağa, insanları yormaq istəmirəm və böyrək üstü vəzinin ən yuxarı qatında belə bir qat olacaqdır, yumaqcıqlı qat. Və o həmin nahiyədən ifraz olunur hormon aldosteron. Bax, yadda saxlayaq. Bu deyilməyibdir. Bu haqqda heç çox danışılmayıbdır. Aldosteron bizi, baxmayaraq ki, pasiyent gedir kardiyoloqa, gedir nevroloqa və belə bir müraciətlə ki, doktor, mənim müalicələr etməyimə baxmayaraq, bütün kardiyoloqları keçdim, terapevtləri keçdim, məni təzyiqimi sala bilmirlər. Nə ilə bağlı olacaqdır? Böyrək üstü vəzi. Bu aldosteron dediyinizdə, onu ifraz olunarkən, böyrək üstü vəzidə hər hansı bir hiperplaziya, şiş müşahidə olunurmu? Endokrinoloq mənə nə edəcək? Bəli, baxın, tamamilə doğrudur. İndi nə vaxt bu aldosteron, axı artıq, bu aldosteron normal ifraz olunur hamımızda. Bizim heç birimizin təzyiqimiz olmur axı. Nə vaxt başlayacaqdır aldosteron ifrazının artıq bir dəyişkənlikdə? Onun şikayəti yoxdur axı. Heç bir şikayət yoxdur. Sadəcə xəstə deyir ki, təzyiqim qalxır və son vaxtda bu təzyiq fonunda özü demişkən, deyir, kürəyim ağrıyır, hələ bilən ki, pasiyentlərin dilinlə desək də, yəni, bax, bu sözləri deyirlər və onların ağıllarına gəlməz axı, böyrək üstü vəz, belə bir vəz olsun və onların təzyiqini qaldırsın. Və bunlar yenə də deyirəm, neyin illər? Bütün terapevtlərdən tutmuş, neçə illərlə kardiyoloqlar, belə deyim, onların təzyiq salmaları müvəqqəti bir xarakterdir. 2-4 saat düşür, sonra yenidən əvvəlki halına qayıdır və heç bir şikayət yoxdur. Qızdırma yox, ağrı yoxdur axı. Və illərlə bu ağrı ilə, bu halsızlıqla bu pasiyent davam edə bilər. Orada dəyişkənlik, böyrək üstü vəzidə iki cür ola bilər. Bir, ola bilər ki, hiperplaziyadır, yəni sadəcə xoş xəstəli dəyişkənlikdir və ona uyğun olaraq bunun qalxması. Və yaxud da ki, bəzən çox nadir halda bədxəstəli şişlər də mümkün ola bilər. Amma belə bir sual verə bilərsiniz ki, nə fərqi var xoşxəstəli, bədxəstəli, elə bir fərq olacaqmı? Əslində qalsa xüsusi bir fərq olmur. Bədxəstəli odur ki, müəyyən bir vaxtdan... Yəni, endokrinoloqun bu bir köməyi dəyilməz cərrahi yolunun? Yox, yox. Dediyiniz şiş, hiperplaziya. Əgər şişdirsə, indi birinci diagnostikadır. Baxın, əgər həqiqətən bir şiş diagnozu qoyulubsa, o dərhal gedib şişi kənar eləyə bilməz axı. Onu aldosteronun vəziyyətinə baxılmalıdır. Bəli, bəli. Amma sizin bəhs etdiyiniz bu qan təzyiqini yüksəldən səbəblər sırf xəstəliklər səbəbi ilədir, doktor. Endokrinoloqa mən şəxsən öz payıma deyim, nə vaxt gedərəm, sağlam olduğum halda, qan təzyiqi olmasın deyə, qan təzyiqi olmasın deyə faydalı məsləhət ötürən həkimlərin sayı azdır. Bəli, bəli. Çox bəsitdir onun faydası. Bugün kardiyologlar, endokrinologlar hamısı nə məsləhət verir? Duzlu yemə. Bəli, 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 bəli. Səbəb? Duzlu yemə. Yox, mən ümumiyyətlə duzlu yemə deyən olmur. Yox, bu sualın cavabını deyir. Bax, duzlu yemə. Bəli. Baş üstə həkim, yeməyəcəm duzlu. Amma niyə yeməyim? Və ya yesəm nə olacaq? Təzyiqin yüksələcək. Bəli. Nağıl danışırsan. Elə bir dünya yoxdur. Və bizi duz az ye, duzsuz ye deyə-deyə, şitəşim, yəni zarafata deyim, amma... O, ümumiyyətlə, düzgün duyur. Orqanizmdə yod əksikliyi. Bəli. Orqanizm özü-özünü lazımı səviyyədə müdafiə eləyir. Mən duzu çox yedim və ya az yedim.
Qəbul etdiyimiz qədər də böyrək, bax, böyrək su vəzdən niyə boş yerə danışmır? Ayten xanım, çox incə məqamlara toxunur. Hətta o qədər müdafiə mexanizmi güclü işləyir ki, sən onu artıq miqdarda qəbul etsən belə, onun böyrəkdən atılacaq miqdarı da var. Hətta, bəli. Konkret onu, yəni, niyə bu qədər mükəmməl şəkildə informasiya ötürmək istəmirlər? Yəqin, onu məhz o həkimlərdən soruşun, amma biz çalışırıq ki, həmişə bir ətraflı sizə danışaq. Yox, niyə ki, endokrinolojik problem, yəni qan təzyiqi insanlar var ki, aylarla, illərlə qan təzyiqini aşağı sala bilmir, bəsitdir onu aşağı salmaq. Yox, indi bir söz var da, niyə görə duzdan uzaqlaşmalıyıq, mən bir mexanizmini aydınlaşdırım. Ümumiyyətlə, duzun tərkibi natri olur və duzun, bax, çox gözəl dediniz də, bax, adam var ki, məsələn, yeməyin üzərinə 1-2 xorək qaşığı duz töksə, onun heç vaxt təzyiqi olmur. Adam da var ki, 1-2 damcı, bax, belə duz tökən kimi təzyiqi qaldırır, nə ilə bağlıdır? Əgər o insan sağlam insandırsa və onun böyrək üstü vəziyyəyi aldışdır, o normaldırsa... Bəs ona görə dedim, siz vurguladıqlarınız xəstəliklər varsa, əlbəttə onu istədiyin pəhrizi təyin edə bilərsən. Normalda da insanlara onu məsləhət verirlər. Qeyd elədim, profilaktik normaldır. Bəli, insanların həyat tərzində, qıda rasyonunda o qədər pəhrizlər, yəni duzsuz, dadsız yeməkləri verə-verə, orqanizmdə olan mineral əksikliyini bilirsiniz, pik həddə gətirib çatdırırsınız. Hər özünə bir ad qoyub, diyeti olub, pəhriz, gəl səni arıqladacaq. İnsanlar da inanır. Mənim qıda rasyonuma necə sən qarışa bilərsən? Tamamilə doğrudur. Bax, bugün çox, mən həmişə kardiyologlarımın bu barədə mübahisələr etmişəm. Patient əlbəttə xəstəliyi varsa o ayrı. Duz, natridir, elementlər var, bəli, kali. Duzun ümumiyyətlə, bir vaxtlar daha çox dəbildir ki, duzun çıxarılması. Amma səhiyyə, ümumdünya səhiyyə təşkilatı var və onun qayda qanunu təzə bir şeydir, ardısı bir 4-5 ildən artıqdır dərkən. Qoydu ki, insanın gündəlik duza olan tərabəti bir çay qaşığı olmalıdır. Bir çay qaşığı haradasa bir 5-7 qram, 5-7 qram, belə deyim də, o desert qaşığına daha çox bənzəyəcəkdir. Və əgər xəstəlik varsa biz onu məhdudlaşdırıq. Niyə? Çünki natri, belə bir mexanizm var, başınızı yormaq istəmirəm. Ümumiyyətlə, duzun tərkibində natri damarlarda sorula bilər. Aldosteron natrini damara sorur və natri damara keçdikcə arxasınca çoxlu maye gedər. Çoxlu maye də damarlarda, qan dövranda artıqca nə olacaqdır? Təzyiqin yüksəlməsi olacaqdır. Amma bizim oxuduğumuz başqa bir şeydir. Yəni, onun tam tərsi damarları genişləndirmə bir mexanizmi var ki, təcili yardımda da təzyiq yüksələrsə, damar genişləndirici vurulur. Bəli, bəli, bəli. Halbuki qeyd elədiyiniz o yediyimiz yod tərkibli, indi rafinə olunmuşlar, indi həyatımız buna bağlıdır. Əslində, kristal duzlar. Yəni, bunu kənd cəmatı, regionlarda yaşayanlar çox gözəl bilir. Niyə mal qaraya yalatdırırlar bu kristal duzları? Əlbəttə, yox, duz həyatdır. Və çox gözəl demişdir. Heç onunla maraqlanan var. Çox gözəl demişdir. Ümumiyyətlə, müəyyən Slaviyan ölkələrində belə bir kult var. Nə deməkdir? Yəni, qonağı çörək duzla qarşılayarlar. Və duz əgər belə bir, necə deyim, mənasız bir şey olsaydı duzun üstündə tarixən savaşlar gedib. Düzdür mü? Yəni, duzu çox belə, o harada, biz nədən nəyə keçirik, harada o deyirlər ki, duzsuz çıxardın, əvvəllər deyirdilər. İndi o qədər üzərində dayandıq, mən son vaxtlar görmürəm. O diyetolog dedi ki, duzu tamamilə ölkələrində belə bir kult var, nə deməkdir? Yəni, qonağı çörək duzla qarşılayarlar. Və duz əgər belə bir, necə deyim, mənasız bir şey olsaydı duzun üstündə, tarixən savaşlar gedib. Düzdür mü? Yəni, duzu çox belə, o harada, biz nədən nəyə keçirik, harada o deyirlər ki, duzsuz çıxardın, əvvəllər deyirdilər. İndi o qədər üzərində dayandıq, mən son vaxtlar görmürəm. O diyetolog dedi ki, duzu tamamilə çıxart, o diyetologdan uzaq gəzmək lazımdır, amma... Həkim görür, məndə bu. Yox, şit yemək olmaz axı, tamamilə doğru, necə yəni duzsuz? Biz onu deyirəm. Yox, indi onlar necə bağlayırlar? Onlar deyirlər ki, müəyyən qidalar var ki, siz onların tərkibində onsuz da duz var, çörək alırsınız duz var. Məsələn, belə bir vurguluyurlar, amma xeyr, yenə də əsla razı deyiləm. Mövzu duz deyilə, doktor. Mövzudan tamamilə yayındırmaq istəmirəm sizi. Xeyr, amma endokrinoloq əyləşib qarşımda. Ali dərəcəli endokrinoloq. Mən əminəm ki,
Yəni, sadəcə duz deyil, mən ona boş yerə toxulmadım. Axı, burada insulin dirənci, qanda şəkərin yüksəkliyi, artıq çəki və s. ürək damar sistemi xəstəliyi, hamısını da arxasınca gətirir bu qeyd elədiyimiz şit yeməklər, duzsuz yeməklər, az duzlu yeməklər. Bunu bilib-bilmədən insanlara, mən dietologam deyə pəhrizlər niyə təyin edirsən, sən sağlam insanı xəstələndirsən, sorursan, kökəldi ni? Kökələcəm də, orqanların evini yıxmısan. Ümumiyyətlə, yenə də deyirəm, heç bir nutritiolog, dietolog məndən incinməsin. Sonra da gəlib deyir ki, xəstəlikdən bu yarandır. Xeyr, xeyr, xeyr. Ümumiyyətlə, incinməsinlər, heç kəs məndən. Biz təzikdən danışırıq. Ümumiyyətlə, pillənmə endokrinoloji bir problemdir. Onu sizə 100% deyirəm. Və sözümün arxasındayam ki, bütün pəhrizlər edib, ən, hətta Türkiyənin ən tanınmış bir dietologlarına gəlib, yəni, bu nə bir özümü reklamdır, düzdür, bura özümüzü gəlib reklam edirik, amma bu real sosial şəbəkəmiz də var, bu pasiyentlərimizin yazısına da, hətta yaxın kim araşdıra bilərsiniz. Ümumiyyətlə, ona görə də bəs İlhamə xan, bəs niyə görə dietologdan tam arıqlama olmur? Nəyə görə bə vaxt keçəndən sonra deyirlər ki, o boyda pul verdim, bu boyda maddiyyatım getdi və sonradan bizdə müəyyən məbləqdir, xaricdə, Türkiyədə daha çox yüksək məbləqlərdir, özünüz bilirsiniz. Və ondan sonraki bu boyda pul verdim və sonunda 5 kilo, 10 kilo arıqladım, sonra gəldim 25 kilo nə üçündür? Bəli, məhz o monoton diyet deyirlər. Yəni, ümumiyyətlə, piylənmə bir metabolik xəstəlikdir. Ümumiyyətlə, dietolog sizə nə məsləhət verə bilər? Düzgün qidalanmanı. Bəli, nəyin tərkibində, mən özüm də çox qulaq asıram, nəyin tərkibində nə var? Amma piyləmə olarıq deyir, onu sizə mən 100%... Çox xoşum gəldi. Hətta qalxıb sizə öpmək istədim, doktor. Yəni, bilsinlər, bu bir möhürdür. Amma bilirəm ki, məni bir top ateşinə tutmasınlar, şəxsi subyektiv fikrimdir, heç kəs incəməsin. Amma əvvəl kitab oxusunlar, sonra tutsunlar. Davam eləyək, doktor. Davam eləyək. Baxın, sonraki slaydı bir istəyərdim, zəhmət olmasa. Hipertaniya. Niyə biz hipertaniyadan qorxaq? Yəni, baxın, bunu bu şəkli nəyə görə qoymuşuq? Hipertaniyadan biz niyə qorxmalıyıq? Ona görə yox ki, təzik hər qalxsın da, o necə demirik, şəkərdir, qalxsın da 300-400-ə məsələn. Yox, niyə qorxaq da? Yəni ki, nəyə görə, bax, belə bir o raboçi təzik deyilir. Yəni, hansı risklər var, yüksələrsə? Və tutaq ki, pasiyentlər deyirlər, mənim raboçi təzikim belədir, mən xaiş edirəm, onu bir kənara, raboçi təzik deyilən bir anlayış yoxdur. Nəyə görə hipertaniyadan qorxmalıyıq? Baxın, bax, orada şəkillərdir. Şəkillər əsasında demək istəyirəm, ümumiyyətlə, göz yaddaşı insanlar var da, vizualistlər, yəni göz yaddaşına daha yaxşı qalacaqdır. Baxın, göz, baş beyindir, ürəkdir, ürəkdir nəyə görə? Gözdə qan sızma, insult riski, qan təziyi yüksəldi və infarkt riski. Biz nəyə görə təziyimizi normallaşdırmalıyıq? Yenə də dediyim kimi, insult olmaya, infarkt olmaya, və gözümüzdə körlüğə gətirib çıxartmasın. Və bunun üçün biz nə etməliyik? Bunun üçün biz, əgər sizin təzik probleminiz varsa, dəyərli izləyicilər, dəyərli pasiyentlər, mütləq onun endokrin olub-olmamağını aydınlaşdırın. Və siz əgər neçə illər ərzində tapa bilmirsinizsə, təzik dərmanları istifadə etməsinə baxmayaraq düşünmürsə, baxın, orada böyrək üstü vəzinin şəklini də qoymuşuq. Həmişə yadda saxlayaq, böyrəyin üzərində böyrək üstü vəz, onu axtaraq. Onu da axtarmaq üçün, baxmaq üçün elə bir asan bir müayinədir. Mən sonraki bir slaydı istəyərdim, zəhmət olmasa. Onun üçün bir endokrinoloqun müayinəsinə gedək. Bunlar əlamətlərdir endokrin hipertaniyada. Halsızlıq, yorğunluq, yuxuluq, hər şey var. Əzəllər də axır, ürək ritmi. İndi baxın, bu haqda danışacaq İlhamə xanım. Öncəki bir slaydla deyirəm, birdən sualınız olar, nəyəsə bir aydın olmayan məqam varsa. Çünki siz eyni zamanda nəinki bir aparıcı kimi, siz pasiyentlərin, belə deyək də, insanlarımızın bir nümayəndəsisiniz, tamaşaçılarımızın bəli bir nümayəndəsinizsiniz. Və nəyəsə bir aydın bir şey deyirsə, biz sonraki bir slayda keçək. Yox, demək olar ki, hər şey aydın. Baxın, endokrin hipertaniya. Gəlin belə deyək. Bu halda aldosteron nə edəcəkdir? Bundan öncə danışdım ki, aldosteron natrini damarlara keçirdir və suyun miqdarını artırmaq var. Natri, kali, fosfor, biz bunu yoxluyuruq. Və necə natri qəbul etməliyik? Kali də bizə lazımdır və bəzi dərmanları
bilmədən nədən nəyə keçir? Xüsusi diuretiklər istifadə edirlər, kali saxlamayan diuretiklər və bəzən bunu terapevtlər yazır, nəzərə almayaraq tərkibini və sonra sidik qovucu istişədirlər, düzəlirlər. Təzyiq düşür, axı mayeni xaric edəcək, təbii ki, təzyiq düşəcək. Maye ilə bərabər elementlər də gedir. Bir mənalı və bu xəstəlikdə kali sidiklə, maye ilə xaric olur. Kali pasiyentin xəbəri yox. Kali gedə-gedə gedindən gedir, aldosteron. Üstəlik həkim də gedir ki, gedir həkimin yanına, hansı məqama baxaq. Gedir həkimin yanına, deyir ki, doktor, təzyiqim düşmür. Axı, endokrin hipertoniyadır. Bu, başlayır kalisini bədəndən çıxartmağa. Eyni zamanda bu əzələ ağrısı gəlir də terapevtin, məsələn, kardiologun yanına ki, doktor, mənim təzyiqim düşmür, neyiniyə? Və həkim neyiniyəcəkdir? Bəli, sidik qovucular, o mexanizmlər var da, məsələn, müəyyən qrup daha sonra, yəni öncə istifadə olunan dərmanlar sırasındadır və həkim ona xüsusi sidik qovucular təyin edəcəkdir. Və sidik qovucular təyin edəcək, deyəcək ki, bunu içirsən, belə, ola bilər indi bir kali preparatını təyin edə bilər, amma əksər hallarda olmaya da bilər. Mən demirəm, indi bir profesional, bir kardiologa getdi, hər bir məqamı ilə təyin elədi, amma bəzən təyin olunmaya da bilər və nə olur? Onsuz da pasiyent gəlir hansı şikayətlərindən? Mən bu slaydı istəyirəm, yəni nəzərdən keçirsinlər. Halsızlıq, yorğunluq, yuxulluq, əzələrdə ağrı, qəbizlik və başlayır toxumalarda şişkinlik. Əgər vaxtımız azdırsa, pasiyentdə belə bir spazm, qıcı olmalar və adlanır böyrək üstü bəzlə bağlı. Məsləhəti şəkildə o ayrı, amma digər tərəfdən qıda rasionunda bilib-bilmədən kimisə məsləhəti ilə orqanizmi tanımadan nəyisə çıxartmaq, əlavə etmək doğru məsləhətdir. Çünki orqanizmin özünün qorucu mexanizmi var. Həkim dediyi kimi, mən artıq duz yesəm belə, orada dərhal böyük bir sos siqnalı və orqanizmin damarlarda, qanda axan müəyyən minerallar, duz, natri, xlor, kalium və nəsə, orqanizmi qorumaq üçün orqan toxumaları böyrək üstü vəz, böyrək onları atacaq. Buradan qəbul edib, oradan atacaq, amma biz onu hiss eləmirik. Şəkər yirik, insulin gəlir. Niyə? Çünki orqanizmin özünün qorucu mexanizmi var. O mexanizmi pozmamağa çalışaq. Təşəkkür edirəm gəldiyinizə görə. Azərbaycan Tibb Universiteti tədris.